Din uğrunda, vətən uğrunda başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda İmam Hüseyn əleyhissalam yarı ənsarı əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş iki cəsur, qəhrəman şəhidlərimizi salavatla yad edir. Ümumən, bütün məscidlərin inşa, təmir, bərpa işlərində xüsusilə təqribən 4 aydır ki, ibadət etdiyimiz məscidimiz İmam Həsən əleyhissalam adına olan məscidimizin əsaslı, köklü təmir bərpa işlərində fiziki, mənəvi, maddi dəstəyi olan dostlar, qardaşlar, əzizlər var. Özlərinin, ailələrinin səlamətçiliyinə sələvası kədir. Allahumma səllə Muhammed Zəmanı İmamı Ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvası kədir. Allahumma salli ala Muhammed Ağzı billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrahli sadri ve yessir li emri ve hlul uqdatan min lisani yafqahu qawli. Qala'l hakim fi muhkam kitabihil kerim. Ağzı billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Qad əfləhə mən tədəkkə və zəkərəsmə Rabbihi fəsalla. Sadəqəllahul aliyyul azim. Allahın salamı olsun siz, əziz, dəyərli, mühtərəm məscidimizin əhlinə və canlı vasitəsilə bizi izləyən dəyərli bacı və qardaşlarımıza. Allahdan diləyək, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında tutduğumuz orucları, qıldığımız namazları, etdiyimiz duaları, Qur'an-ı Kerimdən oxuduğumuz ayətləri ali dərəcədə bizdən qəbul eləsin inşallah. Amin. Bildiyimiz kimi bugün mübarək ayın mübarək günüdür. Mübarək Ramazan ayının sonuncu cüməsidir. Bəli, artıq Allah ayı və Allahın dostlarının Allahla sözün həqiqi mənasında daha çox rabitə qurduğu və ünsiyyət bağladığı rəhmət, bərəkət, məğfirətlə dolu olan ay bitmək üzrədir. Və Allah ayı artıq sonlanmaq üzrədir. Əgər bu günlərdə özümüzü bağışlada bilmişiksə, tövbələrimizi qəbul etdirə bilmişiksə, nə xoş halımıza. Allahım, əgər bu anımıza dək bizi bağışlamamsansa, bu an bizi bağışla. Amin. Bəli, artıq son cüməsidir. Biz bu cümə günü münasibətilə bütün dünya müsəlmanlarını və siz əzizləri səmimi dildən qəlbdən təbrik edirik. Allah bu cümənin feyz və savab bərəkətlərindən bizi məhrum eləməsin. Amin. Bugün sizinlə cümə xütbəsində bir neçə gün sonra mübarək fitr bayramı ərəfəsi və hilal göründükdə fitrə zəkatının bizim borcumuz olaraq Rəbbimizin əmrini yerinə yetirərək fitrə zəkatı vermə məsələsi boynumuza gəlir deyə bugün sizinlə fitrə zəkatı məsələsi barəsində, mövzusu barəsində danışacaq ki, həmi bir neçə gün ərzində ola bilər bizi maraqlandıran suallar və yaxud da siz məscid əhlisiz deyə namaz qılıb oruç tutan insanlarsız deyə
qonşudan, qohumdan, iş yoldaşdan, kollektivlərdən məhz günümüzün mövsümü suallarını da sizdən soruşa bilərlər, cavablandırasız deyə biz bugün məhz fitrə zəkatının nə zaman insanın boynuna vacib olması, nə zaman çıxarılması və kimlər çıxarmalı, kimlərə verməli və nə qədər fitrə zəkatı çıxarılmalıdır. Bu suallar ətrafında mövzumuzu davam etdirəcək. İlk olaraq Qurani Kərimin mübarək Əla surəsinin 14-cü və 15-ci ayəsini bölüşmək istəyərdim. Uca Rəbbimiz Qurani Kərimdə buyurur: "Qad əfləhə mən təzəkka və zəkərəsmə rabbihi fəsəllə." O kəs ki, Rəbbinin adını çəkərək, zəkatını verərək namazını qılmış olsa, bunlar nicat tapan kəslərdir. Qad əfləhə mən təzəkka, artıq nicat tapdı və ya nicat tapıb o şəxs ki, zəkatını verə, özünü təmizləyə. Bu fitrə zəkatı bu tutduğumuz orucuların qəbulu ilə bağlı və bir növ günahlarımızın bağışlanması üçün də bir vəsilə kimi qeyd olunur və sonra Rəbbinin adını çəkərək namaz qılması. Deməli, ayənin ardıcıllığından, tərtibindən bu başa düşülür ki, nə gözəl olar fitrə zəkatını biz namaza qədər, bayram namazına qədər yerbəyir eləyək, müstəhəqqinə çatdıraq. İndi əgər birdən eləyə bilməsən namaza qədər çatdırasan, ayırıb kənar qoysun, gün ərzi təbii ki, nə zaman boynunda olduğun bildiyindən imkan olduğu halda təbii ki, onu müstəhəqqinə ünvanına çatdırmansan. Amma ən gözəli, yaxşı olanı budur ki, bayram namazına qədər sən onu müstəhəqqinə çatacaq ünvanına çatdırasan. Əgər birdən çatdırmadan da namaza dura bilərsən, namazı qıla bilərsən və gün ərzi ünvana lazımi yerə çatdıra bilərsən. Biz ümumiyyətlə çalışdığımız qədəri ən çox fitrə zəkatı ilə bağlı olan və soruşulan suallar ətrafında qısa cavablarla ki, sual-cavab formatında olanda məsələ insanın yadında daha yaxşı qalır. Yəni, birinci sual olaraq ünvanlayırıq və insan suala köklənir, cavabını da alanda konkret yadında daha rahat qalır. Ümumiyyətlə, belə bir fitrə zəkatına məsələ ilə başlayaq ki, əgər uşaq ana bətnindədirsə, dünyaya gəlməyib, ona fitrə zəkatı düşür yoxsa yox? İlk öncə bu rəhmət, bərəkət, məğfirət ayında Allahdan istəyirik. Allah bütün övladı olmayanlara, övlad arzusunda, intizarında olanlara, oğul qız fərq eləməz, gözəl, xeyirli, əməli salih övlad verməklə Allah o ailələri sevindirsin inşallah. Demək, ana bətnində olan körpənin fitrə zəkatı vacib deyil, amma ehtiyat müstəhəb, bəyənilən, gözəl əməldir ki, onun üçündə nə çıxarılsın? Fitrə zəkatı. Çünki artıq o ailənin bir üzvidir. Yəni, məsələn, dünyaya gəlməzdən öncə görürsən, məsələn, üzr istəyirəm böyüklərimlə, ana bəzən əlini bətninə qoyaraq övladı ilə danışır, onunla həm söhbət edir. Atı ilə ana görürsən, dünyaya gələcək övladları haqqında arzularını bölüşürlər, planlarını, məsələn, övladımız olanda belə eləyərik, bunu alarıq, bunu edər. Yəni, artıq ailənin bir üzvünə çevrildiyinə görə, artıq ailədə də onun varlığı hiss olunduğuna görə, dinimiz məsləhət görür, şəriətimizdə hökmdə var ki, bəyənilən bir əməldir ki, onun üçün də çıxarasan. Ümumiyyətlə, fitrə zəkatını kim verməlidir, kimə vacibdir? Həddi buluq olan, ağlı normal olan, yerində olan və öz ehtiyaclarını qarşılaya bilən, təmin edən və kiminsə himayəsində olmayan, kiminsə
çörək yiyəni sayılmayan. Yəni, bunlar mühüm şərtlərdir. Məsələn, biri ola bilər, həddi buluq olub, amma əqli qüsurludur. Və yaxud, məsələn, həddi buluq olub, əqli də yerindədir, amma ehtiyac içində yaşayır. O fitrə zəkatı içində deyəcək nə qədər verilməlidir, həmin qədəri miqdarı vermə imkanında, iqtidarında deyil. Belə olan halda, yəni bu şərtlərdən hansı biri olmasa, artıq ondan götürürlər. Həddi buluq olmalı, ağıllı olmalı, yəni əqil sahibi olmalı və ehtiyaclarını qarşılaya bilməli, yəni özü fəqir, möhtac, miskin olmamalı və bir də kiminsə çörək yiyəni sayılmamalı. İndi bunları izah eləyəcəyik. Məsələn, övlad tutaq ki, işləyirsə, baxmayaraq gəliri var. Amma atanın himayəsindədir, atanın çörək yiyəni sayılır. Təbii ki, burada övladın fitrə zəkatı gələr, atanın bu. Növbəti izahlarımızda daha ətraflı toxunacaq. Sadəcə bu bəndləri başa düşmək üçün, anlamaq üçün bunu qeyd etdim. Deməli, bildik ki, həddi buluq, ağıllı və ehtiyaclı olmayan, ehtiyaclarını qarşılaya bilən və bir də kiminsə himayəsində olmayan, kiminsə çörək yiyəni sayılmayan şəxs özü fitrə zəkatı verməlidir. İndi başlayırıq bu xüsusiyyət ki, mükəlləfdə var, insanda var bu şərtlər. Deməli, körpə övladı bildik, dünyaya gəlməyən. Hətta, məsələn, qurubdan öncə, gün batmazdan öncə əgər uşaq dünyaya gəlsə, verilməlidir. Qurubdan sonra dünyaya gəlsə, həmin ana bətinindəki hökmü, belə deyək, daşıyır. Ümumilikdə, keçi dalaq övladın ata-ana boynunda, valideyn boynunda olan fitrə zəkatına. Övlad atanın himayəsindədirsə, onun fitrə zəkatı ailə başçısı atanın boynuna gələr. Amma əgər ayrılıb, ayrı qalır, məsələn, Allah bütün dünyasını dəyişən atalara rəhmət eləsin, qalan valideynlərimizə, ata-analarımıza bərəkətli ömür nəsib eləsin. Məsələn, atam olur Saatlı rayonunda, mən yaşayıram Binə qəsəbəsində. Təbii ki, atamın övladıyam, övladlıqdan çıxmamışıb. Amma mən artıq atamın himayəsində deyiləm. Yəni, öz ehtiyaclarımı, üzr istəyirəm, ailə övladımın ehtiyaclarını özüm qarşılayıram. Deməli, mən özüm də artıq müstəqil bir ailə başçısıyam. Burada mən atamın himayəsində sayılmadığımdan və atamın çörək yiyəni sayılmadığımdan artıq mənim fitrə zəkatım atamın boynuna deyil, öz boynuma gəlir. Amma belə ola bilərdi ki, məsələn, mən özüm fəqir, yoxsul, miskin, imkansız bir olan, ay bay, məsələn, elə atam rayondan misal olaraq da, tutaq ki, burada kirayədə qalan və yaxud öz evim var, amma ay bay, o yeyiləcək nələrisi var ki, müəyyən bir yolla, vasitə ilə göndərir, elə ürf, cəmat, qohum arasında deyirlər, elə bunu atası saxlayır. Hələ də, məsələn, ailə qursa, məsələn də ayrılsa da, amma atanın himayəsindədir. Bəli, belə olan halda, deməli, mən özüm müstəqil öz ehtiyaclarımı qarşılayıb, öhdədarlıq edə bilmirəm deyə, bu zaman, bəli, mənim fitrə zəkatım atamın boynuna gələ bilər. Bu məsələ əksinə də ola bilər. Allah heç bir atanı, ananı övlada möhtac eləməsin. Yəni, övlad, məsələn, 60 yaşda ola, ata 80 yaşda ola, övlad yenə ona ağız açanda eyninə bir şey gəlmə, atasıdır da, adam atasından istəyər də, düzdür. Amma ata övladdan nə isə istəyəndə və yaxud hətta övlad könüllü verəndə müəyyən o qürur məsələsi var. Görsən, biraz qəbullanmır, yəni həzm eləyə bilmir. Yəni, deyir, daha mən görün, əldən düşmüşəm, özüm belə də artıq yükəm. İndi yaşlı insanlar daha gözəl bilər də, o övlada möhtəc olmaq nə deməkdir? Yəni, heç vaxtı ata övladına verdiyi bir şey minnətlə vermir. Amma bəzən o övlad ki, biraz qazanır, o özü qazananda biraz şirin olur, əziyyət.
biraz verəndə, o narahatçılığı hiss eləyəndə, ata da onu hiss eləyəndə çox narahat olur. Ona görə yaşlı insanlar xüsusilə evlərimizdə ata-analarımıza son dərəcə diqqət eləyək. Onlar uşaq təki kövrək, uşaq təki tez küsən olurlar. Ola bilər, o sənə büruzə verməz, amma içində xəlvətdə bir ağlayar, yəni narahat olar. Biz də atalarımıza, analarımıza etdiyimiz yaxşılığı maksimum dərəcədə elə bir şəkildə etməliyik ki, nəsə etmiş kimi hiss elətdirməyək. Yəni, biz sən buna ehtiyaclısan deyə, onsuz da o qonaqdır. Bir müddət görürsən, ata-ana ola bilər xəstə olanda əziyyət ola, özüə yük biləsən. Amma özün biraz yaşlananda, yadua düşəndə ağlayırsan, narahat olursan ki, mən atama etmişəm, amma bəlkə lazımı qədər etməmişəm. Diqqət göstərmişəm, amma ondan artıqını eləyə bilərdim, amma eləməmişəm. Heyf, hey, kaş, belə özü qınaya bilərsən. Ona görə Ramazan ayında xüsusilə hökum məsələlərdəndir ki, əgər ata övladın himayəsində olarsa, məsələn, yaşlanıb, artıq işləyə bilmir, evdə oturaq haldadır, nə gəlir gətirir və yaxud da məsələn təqaüdçüdür, pensiya almır, misal olaraq da, yəni bir sözlə öz ehtiyaclarını özü qarşılaya bilmir. Övladının himayəsindədir. Sual belədir. Övlad ata, ananın fitrə zəkatını vermə məsələsində və yaxud da onlar ehtiyaclıdır deyə onlara fitrə zəkatı verə bilərmi? İki suala cavab versək. İlk olaraq, ata, ana, övladın himayəsində olsa, onların fitrə zəkatını çıxartmalıdır. Amma onlar ehtiyaclıdır deyə bu özünün, ailəsinin, övladının fitrə zəkatını atasına versin, bunu eləyə bilməz. Çünki İslamda valideyn dəyərləri var, haqlar var. Sən övladsan, atanın ehtiyacını qarşılamalısan. Yəni, bu qarşılamağı fitrə zəkatı ilə əvəzləmək olmaz. Yəni, sənin bir övladlıq borcundur ki, sən atanın ehtiyacını ödəyəsən. İndi sən ildə bir gün gözləyəsən, ilin sonunda fitrə zəkatını çıxaranda atoya verəsən, bu biraz insanın öz heysiyyətinə, o vicdanına toxunacaq məsələlərdə. Yəni, adam valideynlə bu cür olmaz. İndi sual kimi məsələni qoyublar deyə biz məcburu suala da cavab verək. Və söz gəlmişkən, bunu da qeyd edeyim, şəxsən bizim özümüzə yaxınlaşıblar bu ildə. Bu məsələni ona görə açmışıq ki, bugün, sabah, dünən, daha belə deyək də, qabaqçı günlərimizdə ən çox mövsümü sualı, artıq bayram yaxınlaşır, fitr bayramı yaxınlaşır deyə, məsələn, Qədir gecələrinə yaxınlaşanda Qədir gecəsi ilə bağlı suallar olur. Məsələn, Qədir gecəsi bitəndən sonra fitr bayramı, məsələn, fitrə zəkatı, bir gün qalanda namazına vaxt olacaq, neçədə qılınacaq. Yəni, mövsümü suallar olduğundan bugün, bu neçə gün ərzində ən çox sizin, bizim, hər birimizin qarşılaşacağı ən aktual suallar ətrafında mövzumuzu qurmuşuq ki, həm mariflənək, həm də ki, özümüz məsələ bilək, soruşanlara da deyək. Baxırsan, əzizimiz burada iştirak edir, yəni, və kəfə billahi şəhidə, Allahı şahid tuturam, yəni, o sualı verib deyə ona başqa bir niyyət fikrimdə, qəstimdə yoxdur bu sözümlə. Amma fürsət bildim, möhlət bildim ki, o sual verən əzizimiz təki bu düşüncədə olan insanlar, yəqin ki, başqaları da var. Yəni, o ərkələyib yaxınlaşıb, bəlkə eləsi heç ərkələyib yaxınlaşmayıb və yaxud da fürsət tapmayıb kimlənsə bir alimdən, ruhanidən soruşsun, amma elə bilir ki, eləmək olar. Əzizimiz yaxınlaşır ki, məsələn, bizim məhlə yolumuz biraz narahatdır. İstəyirik biz belə qərarlaşmışıq, məsləhətləşmişik ki, elə qonşularla yığışaq bu fitrə zəkatını bir yerə toplayaq, məhliyə yol çəkdirək. Eləmək olar, yoxsa olmaz əziz. Niyə olmaz, izahatım verək. Bu, yoxsul, imkansız insanın
Bəli, yoxsul imkansız insanın bu ehtiyacını qarşılamaq üçündür. Yoxsul və imkansız insanın ehtiyacını qarşılamaq üçündür. Biz yolu maşın və yaxud da piyada özümüz istifadə ediriksə, niyə görə biz yoxsulun boğazından kəsib, imkansızın ildə bir dəfə Allah bu mübarək Ramazan ayı fərdi bir ay deyil. Sosial və ictimai bir aydır. Sosial paylaşım aydır. Yəni, insanlar yoxsul insanlara o fitrə zəkatlarını verməklə və yaxud da onlara əl tutmaqla müsəlmanların daha da toplum bir şəkildə, daha da vəhdət halında, daha da onlar bizim müsəlman qardaşlarımız bizi düşünərək, bizi başa düşərək bizə əl yetiriblər düşüncələrini formalaşdırmaq üçün İslam buna köklənib, amma yol çəkmək təbii ki, bu fitrə zəkatı oldu olmadı. Sən bir insan olaraq öz istifadə edirsən, narahatçılığın varsa, onu fitrə zəkatından yox, elə öz aranızda yığışıb, indi günəmuz dişləyən öz günəmuz pulundan və yaxud da ki, aylıq maaş alan elə aylıq maaşından edə biləcəyi, verə biləcəyi qədəri miqdarı verib yolunu çəkdirməlidir. Bu fitrə zəkatının ünvanı yoxsul və imkansız az təminatlı ailələrədir. Bu kimi ictimai xeyirxah məktəbin tikilməsi, məscidin təmir bərpa işləri, məsələn, yaxınlaşır, deyir, bunu məsciddə təmir bərpa işi gelir, ora vermək olar, yox, olmaz. Bura sən qəlbindən çıxan ehsanı, nəfəqəni yönəldə bilərsən. Amma bu məscidin təmir bərpa üçün deyil, bu ehtiyaclı, yoxsul insanlar üçündür. Ona görə burada kiməsə şəxsən aparıb, məsələn, tanımasan, etibar elədiyin, etimad elədiyin birinə verə bilərsən. Amma ən gözəli, ən doğrusu, ən yaxşısı sənin özün, tanıdığın şəxsən özün əlbəl aparıb satdırmağın. Biz burada bunları danışmırıq ki, siz fitrə zəkatlarını gətirin məscidlərə və yaxud da xüsusi bir yerlərə oradan paylaşım edin. Yox, biz sadəcə hökmünü izah edirik ki, hər kəs öz vəzifəsini bilsin. Və ən gözəli də hər şəxsin özünün tanıdığı ehtiyaclı ailələrə aparıb birbaşa çatdırmasıdır. Burada ən gözəl tərtiblə, ardıcıllıqla baxsaq, riayət etməlidir. İlk öncə, əgər qohumlar arasında ehtiyaclı olanlar varsa, sən ilk öncə qohumlar ehtiyaclı olanları önə salmalısan. Əgər qohumlar arasında ehtiyaclı yoxdursa, və yaxud məsələn xaricdədirsə, kənar bir yerdədirsə, əlin çatmır onu ayırdığın ya ərzaq şəklində, ya maddi vəsait şəklində çatdırasan, o zaman sən qonşularına baxmalısan. Çünki qonşusu ac yatarkən özü tox yatan insan müsəlman hesab edilməz. Peyğəmbər salavatullahın kəlamı var. İndi biz bu hədisi şərifə bir müsəlman olaraq, bir mömin olaraq nə qədər əməl eləyirik, eləmirik, vallahu alim, amma Peyğəmbər salavatullahın kəlamıdır belə. Deməli, qonşularımıza baxacaq. Əgər qonşularımızda olmasa, kəndimizə, qəsəbəmizə bir sözlə, nisbi yanaşımla. Qonşuda olmasa, kəndimdə, kəndimdə olmasa, qonşu kəndlər. Ha belə, ətraf böyüdükcə sonra kənara çıxarmaq lazımdır. Demək, fitrə zəkatını bəs nə zaman çıxartmalıyıq? Sualına cavab versək. Məsələn, bəzisi deyil, mən olar indidən hələ bir 4 gün, məsələn də, əgər 29-30-u hilalla bağlıdır da, bu təqvim ay 4 gün, məsələn, qabağcadan deyək, misal, filan vaxtı. Ayla bağlıdır, 29 da ola bilir, 30 da ola bilir. Deməli, öncədən çıxarmaq insanın boynuna gəlmir. Fitrə zəkatıdırsa, fitir günü ilə bağlıdırsa, hilal görünmədikdən fitir sözü öz həqiqətini tapmır. Yəni, bu baş verməyibsə, qabaqcadan bunu çıxarmaq olmaz. Deməli, biz, məsələn, məğrib azanı vaxtı və ya öncəsi biz Şəvval ayının hilalını gördük. Artıq bilirik ki, sabahları bayramdır.
həmin axşam artıq fitrə zəkatı bizə boynumuza gələr, ayırmalıyıq və burada bir məsələni də vurgulayım. Ola bilər ki, həmin axşam sizin qonağınız var və yaxud da qonaq dəvət eləmişsiniz. Dəvətlə də ola bilər. Bəzən heç ola bilər, burada fitrə zəkatı təkcə oruc tutana aid deyil də. Tutan tutmayan, qılan qılmayan adam başı hesablanır. Adam başı bir saat təqribən 2 kilogram yarım və ya 3 kilograma yaxın. Ən gözəli, yəni 3 kilogram təqribən deyək, 3 kilograma yaxın. Adam başı yeyiləcək, məsələn, düyüdür, mərciməkdir və yaxud digər arpadır, buğdadır, çörəkdir, misal undur, makarondur, bu vərməşidir. Yəni, gündəlik nələrdən istifadə ediriksə yemək üçün, bunların özünü və yaxud da onların dəyərində məbləğin ehtiyacı olan insana verməliyik. Adam başı, yəni burada bazar qiymətinə görə fərq edə bilər. Məsələn, bunların içərisində qiymət baxımından indi halımız aşağı-yuxarı bazarla məlumatlıyıq da. Ən ucuzu arpa ilə buğdadır. Məsələn, 40 qəpiyə, 50 qəpiyə, 30 qəpiyə də var. Birinci növ var, ikinci növ, yaxşı və s. növünə görə fərq edir. Əgər götürmüş olsaq 50 qəpikdən, 3 kilogramı eləyər nə qədər? 1 manat 50 qəpik. Əgər ailədə cavanlı, qocalı, böyülü, uşaqlı sayımız bizim 10 nəfərdirsə, təbii ki, bu eləyər nə qədər? Bəli, 15. Peyğəmbər alıb, Peyğəmbərə sələb alsın ki, də. Allahumma səllə Muhammed Rabi Muhammed. Deməli, burada əgər mənim imkanım ondan artığına çatırsa, bu biraz vicdan məsələsidir, biraz insaf məsələsidir. Biraz Allahın verdiyindən bölüşmək, paylaşmağa bacarıq məsələsidir də sözün həqiqi mənasında. Əgər mən baxıram, məsələn, düyünün kilogramı 3 manat, 3 kilogramı eləyən nə qədər? Xurma var, məsələn, kilogramı 5 manat, 3 kilogramı eləyər 15 manat. Ailədə məsələn 10 nəfər, xurma ilə o 5 manatlarla hesab eləsəm 150 manat. Əgər mənim xurma ilə hesablayıb ehtiyaclı insana onu vermə imkanım varsa, nə xoş olar ki, elə xurmanın kilogramı. Yenə deyirəm, bu insaf və vicdan məsələsidir. Yəni, sənə burada ona imkanın olsa da, demək olmaz buğda ilə hesablaya bilməzsən. Yox, hökum budur ki, adam başı bir saat ölçü vahididir. Təqribən 2,5 üstü də belədir. 3 kilogramı ən doğrusunu başa düşək. Yəni, 3 kilogram sən öz büdcəyə baxmalısan, gəlirə baxmalısan. O büdcün gəlirin nəyə uyğundursa, nəyə imkan verirsə, onun üzərindən etməklə gözəlidir. Ən doğrusudur. Deməli, adam başı 3 kilogram təqribən arpa, buğda, kişmiş, xurma, düyü, noqul, mərcimək, lobya, vərməşi, makaron bu sinifdən olan yeyiləcək nələrinsə ya 3 kilogram adam başı ərzaq şəklində və yaxud da ki, pula çevirib pul şəklində biz onu ehtiyacı olan insanlara verməliyik. Burada növbəti bir sual yaranır. Deməli, vaxtın bildik, namaza qədər gözəldir. İndi birdən əgər namaza qədər çatdıra bilməsək, ayrıb kənara qoyub. Məsələn, tutaq ki, mən özüm oluram bir nədə. Misal, tanıdığım qohumum olur Lənkəranda, olur Masallıda, olur Qurada, Səliyanda, digər yerlərdə. Mən istəsəm də, məsələn, həmin günü aparım, çatdırım, çatdıra bilmirəm. Bəzən də görürsən, insanlarda bu fitrənin adına qarşı həssasiyyət var. Yəni, məsələn, indi-indi biraz ehtiyac onları üstələyib daha o qədər. Amma
90'ların əvvəllərində, məsələn 2000'lərdə biz də uşaqlıqdan bu dini camiyədə olduğumuzda bəzən ehtiyaclı olan ailələrə, məsələn biz rayonda olanda məscidə yığardılar, Aran bölgəsidir. Məsələn, adətən buğda gətirirdilər, taxıl gətirirdilər. O zaman dərmanlar var idi, un, əl dərmanı və belə aparardı buğdanı. Üyüdərdik, buna çevirərdik, təndirə, çörək yapılardı və s. Bəzən mən şəxsən yadımdadır ki, o ehtiyaclı bilir ya, həqiqətən ehtiyaclıdır. Amma həmin gün aparanda bilirdilər ki, bayram günü yoxsul ailələrə fitrə zəkatı o qəbul eləmir. Deyirdim, mən fitriyə qalmamışam, nə mənada barışa bilmirdi, razılaşa bilmirdi ki, yəni cəmaatın belə də biləcəklər ki, bu filan kəs fitrə götürür. Yəni, belə bir əvvəllər fikir var idi. Ona görə, əgər elə bir fikir düşünülə bilərsə, biz onu qabaqcadan yox, amma saxlayıb bayram günü yox, sonra, yəni, heç hiss eləməsin, bilməsin ki, bu ehtiyaclı olduğu üçün buna fitrə yığılır. Bir yolla hədiyyə ünvanında aparıb vermək, daha gözəl, daha yaxşı olar. Və bir şey də vurgulayaq ki, fitrə alanı, namaz qılan olması, oruç tutan olması şərt deyil. Yəni, ehtiyaclı ailədirsə, namaz qılan olması, oruç tutmayan olsa belə, fitrə zəkatını biz ona verə bilərik. Amma, bəli, müsəlman olduğundan vermək olar. Və yaxud, məsələn, fırtına yarandı, deyək, oruc ağzı yox da kimsə düşünməyək, elə kimsə götürər. Məsələn, külək gəldi götürdü, dəriyə yuvarladı, buğdaydı qoymuşdun, biraz keçdi, məsələn, heyvanat gəldi, yedi. Ünvanına bir sözlə, bunları ona görə deyirəm ki, ünvanına aparıb çatdırmamış. Əgər o əlindən getsə, tələb olsa, oğurlansa, və ya xarab olsa aparıb çatdırana qədər, burada sənin boynundan götürülür, yoxsa yox götürülür. Çünki sən müstəhəqqinə ünvanını aparıb neynəməmsən, sən deyə bilərsən ki, Allah, mən ayırmışdım da. Ayırmışdın, nə gözəl. Amma aparıb neynəyəsən, elə bil bu buna bənzəyir ki, birinə 100 manat boşlayan, məsələn, Köroğlu da mənə gözləyir. Binədən çıxıram, məsələn, Suraxanı keçidində, məsələn, istəyirəm bu taksiyə pul verəm, misal. Buna pulu çıxaranda pul orada taksidə düşüb, taksinin nə nömrəsi var? O da deyir, Allah özü bilər, mənə getirib bilər. İndi sən ora çatana baxırsan, pul yox. İndi sən gedib o borcluya deyəsən, qardaş, mən götürmüşdüm özümlə, gətirəm, deyirəm, bağışda yoxdur, talan elədən. Bu necə olar? Yəni, sən aparıb ünvanını müstəhəqqinə çatdırmayana qədər o sənin boynundan nə olmaz? Götürülməz. Deməli, biz ayrıb kənara qırağa qoysaq belə, nə qədər sahibinə müstəhəqqinə çatdırmamışaq, hətta yolda hansısa bir problemlə qarşılaşsaq, yenə bizim boynumuzdadır. Və digər bir məsələni qeyd edeyim. Tutaq ki, biri sənə özünü fəqir yoxsul qismində təqdim edeyim. Çalışanın bəlli tanıdığımız ailələrə kömək edəyək. Mən demirəm, bütün o belə yolçuluq eləyənlərə vermək olmaz. Amma biri var, o da ehtiyaclıdır. Yolçuluq eləməyən ehtiyaclı, az təminatlı ailə tanıyırsan. Bu həyasından qapı-qapı düşüb dolanmır. Kim onun ünvanına gətirsə, qəbul eləyər. Aydın. Amma biri də var ki, elə qapı-qapı düşür. Məsələn, indi biz bu işin için deyik deyə, məscidlərin siyasındır. Məsələn, həmin gün çatdıra bilmir deyə, deyir, bir üç gündən sonra gələcəm, mən payımı saxla. Bilirsən ki, ətraf yaxın məntəqələrdən dolanır, bura gəlib çıxana bir üç-dörd gün çəkir. Təbii, belə şeylərin də biz şahidiyik. Yəni, bu dəqiqliyi ilə olan belə bir şeylərdir. Allah heç kimi yoxsulluqla imtihana, sınağa çəkməsin. Mən məsələnin mahiyyətini istəyirəm, izah edəyəm ki,
Bəli, ona da verə bilərsən. Amma elə ailələr tanıyırıq ki, o ədəb, əxlaq, iffət, ismət, həyal mərhələsindən utanır gəlməyə. Utanır. Məsələn, bəzən olub ki, Allah şahidim təcrübəmizdə, məsələn, anamız, bacımız olsun, üzüm bağlayır, deyir, utanma. Məsələn, burada bizim el, obadan olanlar var, görən, məsələn də, ayıb olar, həya eləyirəm. Allah heç kimi fəqirliklə imtihana sınağa çəkməsin. Amma bəzən də görürsən, həyat təcrübəmdən verirsən, onu qaytarır, hələ biraz da bir nasaza sözlər deyir. Nə bilim, dua əvəzinə başqa-başqa ki, da onları buradan adam canlı vasitəsilə, efir vasitəsilə belə, hətta məsələn verəndə bəddua eləyən də olub, yəni öz şəxsimizə, amma bizim də imtihanımız, sınağımızdır da. Deməyim odur ki, məsələn, biri adət edib başqalarından da alırsa, ehtiyaclı olsa da, amma yolçuluq eləməyən ehtiyacısində olan ehtiyaclı ailələri onlardan qabağa salmalıyıq. Çünki daha dəqiq ünvanı, müstəhəqqi onlardır. İnşallah bu qalan günlərimizdə də artıq mübarək Ramazan ayının ilk günündən ilə iki namaz arası Ramazan ayının hökmləri barəsində danışırdı. Mən fürsətdən istifadə etdim ki, daha növbəti cüməmiz Ramazana düşməyəcək deyə və bu qədər kütlə, izdiham da adi günlərdə olmadığından və bir neçə gün öncə istədim elə fitrə zəkatı ilə bağlı bilənlər üçün təkrar, bilməyənlər üçün də gündəlik qarşımıza çıxacaq məsələlərdən halı olan mariflənək deyə elə fitrə zəkatı haqqında danışdım. Peyğəmbərə salam olsun. Allahumma salli ala Ali Muhammed. İlahi pərvərdigara dini İslam'a kuvvet verdin. Amin. Düşmənlərini məhvini abud etsin. Amin. Sendanda olan qardaşlarımızın işlərinə xərəz verdin. Amin. İnsanların izzətini, qüdrətini yer üzərində təmin etsin. Amin. Xüsusilə yaxın şərqdə, Qəzzədə olan müsəlmanlara Allah öz qüdrətimlə işlərinə fərəc verir. Amin. Zalimları məhvinabud etsin. Amin. Düşmənlərini islah olanlarsa islah, olmazlarsa məhvinabud etsin. Amin. Pərvərdigara, bu ayın üz bütün savab və fəzilətlərindən faydalanmağı hər birimizə nəsib etsin. Amin. Pərvərdigara, bu cəmiyyətimizi, bu vəhdətimizi, bu birliyimizi, bu səmimiyyətimizi günü gündən artırkən. Amin. Pərvərdigara, bizlər etiraf edirik, əli boş müzəvarə günahkar bəndələrik. Allah günahlarımızı bağışlamamış, bizi dünyadan aparmaq. Amin. Pərvərdigara, qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar etkən. Amin. Şəhidlərimizə rəhmət elə. Amin. Analarına səbrə əyyubi kəramət elə. Amin. Acil şifa mərhəmət elə. Amin. Şəhadətli ordumuzu, müsəlləh əsgərlərimizə ağına gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Allah bizlərə aclıq, yoxsulluq, səfalət və xüsusilə müharibə ilə imtihana sınağa çəkmə gələr. Amin. İlahi pərvərdigara, bütün məscidlərin inşaat əmir bərpa işlərində xüsusilə aylardır. İmam Həsən əleyhissalam adına olan məscidimizin əmir bərpa işlərində fiziki, maddi, mənəvi dəstəyi olan qardaşlarımız, bazılarımız, əzizlərimiz var. Allah onların qazancılarına, ailələrinə, ömürlərinə bərəkət verir. Amin. Bu Ramazan-ı Mübarəkin bu cüməsini ömrümüzün axırın Ramazanı və cüməsi qərar vermək. Amin. Bütün xəstələrimizə acil şifa al, mərhəmət edir. Amin. Övladı olmayanlara oğul qız fərq eləməz, xeyirli, əməli salih övladlar nəsib edir. Amin. Etdiyimiz duaların qəbuluna Peyğəmbər onun pak əhli beytinə üç ucalı sələvatı çəkir. Allahumma salli ala Muhammed, ali Muhammed. Allahumma salli ala Muhammed, ali Muhammed. Allahumma salli ala Muhammed.